Salam, hər vaxtınız xeyir olsun değerli YouTube izləyicilərimiz. Bugün sizə Ramanı qəsəbəsində magistral yolun tam kənarında yerləşən obyekti ilə birlikdə satışa çıxan belə bir gözəl həyət evimizi təqdim edəcəm. Videomuzu sona qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunur. Evin çəkilişinə birbaşa küçədən başladım. Düz qapıya qədər asfalt yoldur. Avtobus evin tam qarşısından keçir. Evimiz ümumilikdə 2 sot torpaq sahəsindədir. Yerdən 4-5 daş kürsüdə tikilib. 3 otaqlıdır. Evin ümumi sahəsi 100 kvadrat metrdir. Obyektimizin ümumi sahəsi 30 kvadrat metrdir. Qazı, suyu işığı daimi fasiləsizdir. Ağaclarının da hər biri qoyulur. Evin tikintisi zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunur. Həyətimiz tamit daşlardan döşənilib. Həyətinə də maşın çox rahatlıqla daxil ola bilər. İndi isə keçid edək. Evimizin içi ilə də sizi tanış edim. Ramanıda yolun tam kənarında obyekti ilə birlikdə belə bir gözəl evimiz satışa çıxıb. Evin qiyməti 75.000 manat deyilir. İnşallah ki, real alıcılarımız olsa qiymətli indirim olunacaq evin sahibi tərəfindən. Altı beton, üstü kəmər, 4 bir tərəfi qoşa daşla tikilib. Kombi xətti çəkilib. Qazı, suyu, işığı daimi fasiləsizdir. Sayğaçlarının hamısı var. Arxa tərəfinə keçmək üçün buradan qapı saxlanılıb və evin kombi yeri arxa tərəfində saxlanılıb. Qiyməti 75.000 manat. Əlavə ilə sualınız olarsa, buyurun zəng edərək məlumat alın. Əziyyət çəkib hələ də videomu izləməyə davam edirsinizsə, çox təşəkkür edirəm. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Göz haqqınızı halal edin. Bu da ən sonuncu qonaq otaq.